Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi münasibətilə Bakıda hərbi parad keçiriləcək. Hərbi mənbələrdən verilən məlumata görə, paradın dekabrın 10-unda Azadlıq meydanında keçiriləcəyi planlaşdırılır. Ehtiyatlı olan Polkovnik hərbi ekspert Şair Ramaldanov məsələ ilə bağlı danışıb. O, paradın tarixi barədə hələlik məlumatsız olduğunu deyil. Hazırda Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti parada hazırlaşır. Gündəlik məşqlər gedir. Paradda iştirak edəcək silahlı qüvvələrin üzvləri bəllidir. Cənab Ali Başkomandan hələ Azərbaycan Silahlı Qüvvələrinin 100 illik münasibəti ilə Bakıda təntənəli hərbi parad keçirilən zaman qələbə paradının anonsunu vermişdi və bildirmişdi ki, Azadlıq meydanına qələbə bayrağı gətirəcəyik. Ona görə də parad mütləq olacaq, amma dəqiq hansı gündə olacaq, bunu rəsmi qurumlar açıqlayacaqlar. Polkovnik, vətən müharibəsində Ermənistandan hərbi qənimət kimi ələ keçirilən müxtəlif adda texnikaların hərbi paradda nümayiş olunacağını istisna etməyib. Paradda texnika nümayiş olacaq, amma hansı texnikadan neçə ədəd nümayiş etdiriləcək, onu deyə bilmərəm. Sadəcə onu deyə bilərəm ki, bu parad möhtəşəmliyi ilə seçiləcək, bu parada çatacaq parad olmayacaq.